Rusiyanın Nijnevartovsk şəhərində 25 yaşlı azərbaycanlı Şəhriyar Axundov yanan evin sakinini xilas edib. Oxaz xəbər verir ki, yanğın Divni qəsəbəsindəki fərdi evdə baş verib. Bir neçə dəqiqədən sonra yanğın bütün taxta tikilini əhatə edib. Bu zaman yaxınlıqda olan Axundov hasarın üstündən tullanaraq yanan evə girib və köməksiz vəziyyətdə qalan şəxsi xilas edib. Köməyə ehtiyacı olan insanlar var. Ona görə də qorxmurdum. Mən kömək etməli idim. Düşündüm ki, yanan evdə uşaqlar, qocalar ola bilər. Hər kəsin yardıma ehtiyacı var. Kimsə ehtiyac duyursa, ona kömək etmək lazımdır. Azərbaycanlı gənc belə deyib.